Rəyasət Heyətinin bugünkü iclasında Azərbaycan Milli Elmlər Akademiyasının 2020-2025-ci illər üçün Milli İnkişaf Proqramına dair müzakirə aparılıb. Akademiya Prezidenti Akademik Akif Əlizadə çıxışında Akademiyanın fəaliyyət dairəsinin xeyli genişləndirildiyini və səlahiyyətlərinin artdığını bildirib. Qeyd edib ki, müasir zaman çağırışlarından eyni zamanda Respublikanın modernləşdirməyə və intellektual inkişaf modelinə əsaslanan strateji inkişaf istiqamətlərindən irəli gələrək ölkəmizdə elmi-texniki potensialı qorumaq və inkişaf etdirmək, iqtisadiyyatı gücləndirmək, mədəniyyəti zənginləşdirmək, xalqın milli mənafeyini qorumaq baxımından akademiyanın qarşısına mühüm vəzifələr qoyulub. İclasda dövlət başçısı tərəfindən elmi infrastrukturun və idarə etmə sisteminin modernləşdirilməsi, elmi tədqiqat prioritetlərinin ölkənin sosial-iqtisadi, mədəni-ictimai problemlərinin həllinə, dünya elminin inkişaf istiqamətlərinə uyğun müəyyənləşdirilməsi, yüksək ixtisaslı kadrların hazırlanması, elmlə təhsilin inteqrasiyası, sosial təminatın yaxşılaşdırılması, elmin normativ hüquqi bazasının və informasiya təminatının gücləndirilməsi, eləcə də Azərbaycan elminin beynəlxalq elm məkanına inteqrasiyası istiqamətində imzalanan müvafiq sərəncamlara və həyata keçirilən mühüm tədbirlərə toxunulub. Həyata keçirilən işlərin bütövlükdə Azərbaycan elminin, o cümlədən akademiyanın inkişafına təkan verdiyi, qarşıya qoyulmuş vəzifələrin kompleks icrasını təmin etmək məqsədi ilə növbəti 5 illik mərhələ üçün 2020-2025-ci illər üzrə Azərbaycan Milli Elmlər Akademiyasının Milli İnkişaf Proqramının hazırlanmasına zərurətin yarandığını vurğulayıb. Rəyasət heyəti proqramın hazırlanmasını məqsədə uyğun hesab edib, sənədin icrasını təmin etmək məqsədi ilə işçi qrupu yaradılıb, müvafiq tapşırıqlar verilib. Tədbirdə həmçinin Rusiya Elmlər Akademiyası prezidenti akademik Aleksandr Sergeyev ilə Moskva şəhərində keçirilmiş işgüzar görüşün nəticələri açıqlanıb. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalları ilə təltif edilmiş alimlərə mükafatlar təqdim olunub. Sözü gedən mükafata Milli Elmlər Akademiyasının vitse-prezidentləri akademiklər İbrahim Quliyev, Tofiq Nağıyev, Rasim Əli Quliyev, Dilqəm Tağıyev və İradə Hüseynova, eləcə də tarix elmləri doktoru Solmaz Rüstəmova Tohidi layiq görülüblər. Akademik Akif Əlizadə akademiyanın fəxri fərmanlarını İctimai İlimlər Bölməsinin akademik katibi akademik Nərgiz Axundovaya, akademik Nizami Cəfərova və akademiyanın müxbir üzvü Əli Nuriyevə təqdim edib. Bundan əlavə akademiyanın xatirə nişanı və professor diplomları da təqdim olunub. Elmi müəssisələrdə cari ildə aparılmış elmi tədqiqatların yekunlarına dair hesabatla bağlı akademiyanın akademik katibi və müxbir üzvü Əminə Ağa Sadıqov çıxış edib. Rəyasət heyəti və elmi tədqiqatların əlaqələndirilməsi şurasının elmi istiqamətlər üzrə elmi şuraların yaradılması haqqında birgə qərarını xatırladıb. Elmi şuraların əsasnamə layihəsinin hazırlandığını və şuraların tərkibinin formalaşdırılaraq təsdiq olunmaq üçün rəyasət heyətinə təqdim olunduğunu qeyd edib. Azərbaycan Respublikasının elmi tədqiqatların əlaqələndirilməsi Şurasına müvafiq tapşırıqlar verilib. Rəyasət heyətinin qərarı ilə elmi istiqamətlər üzrə elmi şuraların tərkibi və əsasnaməsi təsdiqlənib. Tədbirdə akademiyanın vitse-prezidenti, Kataliz və qeyri-üzvü kimya institutunun direktoru, akademik Dilqəm Tağıyevin 70 illik yubiley münasibəti ilə akademiyanın fəxri fərmanı ilə təltif olunması, institutun elmi şurasında yubiley iclasının keçirilməsi və akademik Təyyar Cəfərovun fizika elminin inkişafındakı xidmətlərinə görə və 80 illik yubiley ilə əlaqədar elmi sessiyanın təşkili alınıb. İclasda həmçinin Neft-Kimya Prosesləri İnstitutunun bir qrup əməkdaşının Milli Elmlər Akademiyasının xatirə nişanları ilə təltif edilməsi, Azərbaycan Milli Elmlər Akademiyasının xəbərləri jurnalının adının dəyişdirilərək Həyat Elmləri və Biotəbabət adlandırılması, Sosial Elmlər Jurnalının redaksiya heyətinin və akademik Məmmədağa Şirəliyevin 110 illik yubileyi ilə bağlı tədbirlər planının təsdiqlənməsi barədə qərarlar qəbul olunub. Tədbirdə elmi tədqiqat müəssisələrinin direktoru vəzifəsinə keçirilmiş seçkilərin nəticələri də təsdiqlənib. Digər qərarla fizika üzrə fəlsəfə doktoru Yaşar Hüseynəliyev kompozit elmi istehsalat birliyinin direktoru vəzifəsinə təyin edilib. Nigar Abbasova, Ramil Əzizov, Fərdəşimov, Elm TV.